Bu videoda Microsoft Word proqramında çap məsələlərinin iki növünü həlləlməyi öyrənəcəyik. Bəzi məsələlərdə bizdən çap üçün neçə ədəd A4 vərəqinin tələb olunduğu soruşulursa, bəzi məsələlərdə də soruşulur ki, neçəncə səhifənin nömrəsi nə olacaq. Gəlin əvvəlcə çap üçün neçə ədəd A4 vərəqinin tələb olunduğu suallara baxaq. Digər suallar kimi bu məsələləri də həlləlməyə başlayanda ilk öncə şərti oxumalıyıq. Şərtdə deyilir ki, 23 səhifəli sənəd çapı aşağıdakı parametrlər əsasında göndərilmişdir. Yəni bu parametrlər əsasında. Çap üçün neçə ədəd A4 vərəqinə ehtiyac var? Bu məsələləri həll edəyəndə ardıcıl olaraq baxmalı olduğumuz hissələr hansıdır? Əgər bu hissələrin hər birinə deyilən qayda ilə baxsanız, bu misalların heç birində səhv eləməyəcəksiniz. 1-ci bu hissəyə baxırıq. Bu hissədə adətən print one sided və ya print on both sides verilir. Birinci bura baxmalıyıq. Bəs bu hissədə bizə verilən print one sided nə demək idi? Bu o demək idi ki, çap vərəqinin yalnız bir üzündə çap olacaq. Bildiyimiz kimi çap vərəqinin iki üzü olur. Ön üzü var, arxa üzü deyək bu üzlərə. Çap vərəqinin yalnız bir üzündə çap gələcək. Yəni digər üzü boş qalacaq. İkinci baxacağımız hissə isə buradır. Four page spread. Ümumiyyətlə Word-də çap vərəqinin bir üzünə Sənədin 1 səhifəsini, 2 səhifəsini, 4, 6, 8 və ya 16 səhifəsini yerləşdirə bilərik. Burada 4 da hazırdır. Gəlin buna baxaq necə olacaq. Və bu yuzdə 4 dənə səhifə yerləşəcək. Bayaq da dedik ki, digər üz boş qalacaq. Deməli, burdan nəyi bilmiş olduq? Bir dənə vərəqdə sənədin 4 dənə səhifəsi çap olacaq. Sənədin 4 səhifəsinin çap olunması üçün bir vərəq istifadə olunacaq. Bunu qeyd elədik burada. Bu arada qalan hissələrə baxmırıq. Collated, portrait orientation, A4 custom margins, bunlara baxmırıq. Sonra baxmalı olduğumuz hissə bu hissədir. Print all pages. Print selection ola bilər, seçilmiş səhifələrin çapı. Print current page ola bilər, cari səhifənin çapı. Və ya custom range. Custom range olduqda bu pages hissəsində hansı səhifələr çap olunacaq, onlar yazılır. Bir də cüt səhifələri çap eləyəm yoxsa tək səhifələri çap eləyəm, onu təyin edə bilərik. Məsələn, baxın burada Odd pages only yazılıb. Odd pages only yazılıbsa, deməli yalnız tək səhifələr çap olunacaq, tək nömrəli səhifələr. Şərhdə isə verilmişdir ki, sənəd 23 səhifədən ibarətdir. 23 səhifənin neçə səhifəsi təkdir? Bunu tapmaq üçün nə edirik? 23-dən 1 vahid aşağı düşürük, 22. Artıq bilirik ki, 22 səhifədən 11-i təkdir, 11-i isə cütdür. Onda 23 səhifədən necəsi tək olar? 23-ün özü də təkdir, 11-in üstünə 1 gəlir, olur 12. Yəni 23 səhifəli sənəddə 12 dənə tək səhifə var. Artıq burada bildik ki, çapə gedəcək səhifələrin sayı 12-dir. Və bilirik ki, bir vərəqdə də sənədin 4 səhifəsi yerləşir. Onda 12 səhifə neçə vərəqdə yerləşər? Tənasıb quraq istəyirsinizsə, 4 səhifə 1 dənə vərəqdə yerləşir. 12 səhifə Neçə vərəqə yerləşər? Tənasübdən tapırıq ki, 3. Elə 12-ni 4-ə bölmək kifayətdir. 3 dənə vərəqdə yerləşər. Burdan tapdıq ki, bir dənə sənəd 3 vərəqdə çap olunur. Ən son baxmalı olduğumuz hissə isə buradır. Neçə nüsxa olacaq? Nüxsə sayı burada göstərilib 5 nüsxə. Ən sonda aldığımız ədədi vururuq nüxsə sayına. Aldığımız ədəd dənə olur sənədin çap olunması üçün neçə dənə vərəq tələb olunur? 3 vərəq tələb olunur. Baş bu sənədin 5 nüsxəsi neçə vərəqdə çap olunur? 3-ü vururuq 5-ə, olur 15. Gəlin başqa bir ödə bilmisala baxaq. Yenə 23 səhifəli sənəd çapı aşağıdakı parametrlərə əsasında göndərilir və çap üçün neçə ədəd A4 vərəqinin tələb olunduğu soruşulur. Dəyimiz qaydayla gedək, ilk öncə baxırıq bura. Print on both sides var artıq burdur. Bəs bu nə deməkdir? Çap vərəqinin hər cüzündə çap gedəcək. Yəni vərəqin Bu üzünə də səhifələr yerləşdiriləcək, bu üzünə də səhifələr yerləşdiriləcək. Növbəti baxdığımız hissə, bu ən axırıncı hissədir. Ən axırıncı hissədə də dedik ki, çap vərəqinin bir üzünə sənədin neçə səhifəsi yerləşəcək, onu görək. Yenə burada çap vərəqinin bir üzünə 4 səhifə yerləşəcəyi qeyd olunub. Necə olacaq? Bu üzündə də 4 səhifə olacaq, bu üzündə də 4 səhifə olacaq. Deməli, bir dənə vərəqdə 8 səhifə yerləşəcək. Bunu qeyd elədi. Sonra baxdığımız hissə haraydı? Bura. Burada nə yazılıb? Entire document, even pages only. Odd pages tək səhifələrdirsə, even page cüt səhifələrdir. Və aşağıda da hansı səhifələrin çap olunacağı yazılıb. 2, 4 və 7 arasında olan səhifələr, təbii ki, 4-lə 7-də daxil olmaqla, 9-13 arasında, 15 və 17-20 arasında olan səhifələr. 2-ci səhifənin özü bir səhifədir. Qeyd elədik bura. 4 və 7 arasında olan cüt səhifələri götürəcəyik çünki burada da görürük ki cüt səhifələr çap olunacaq. 4-lə 7 arasında 4-lə 6-dır cüt səhifələr. Burada da 2 səhifə var. 9-la 13 arasında isə 10-dan 12-dir. Burada da 2 səhifə var. 15 cüt səhifə deyil, tək səhifədir. 17-ni 20 arasında isə 18 və 20 cüt səhifələrdir. Burada da 2 səhifə var. Toplasaq bunları 7 səhifədir. Deməli 23 səhifəli sənəddə yalnız 7 səhifə çapə gedəcək. Və bayaq tapdıq ki, bir vərəqdə sənədin 8 səhifəsi yerləşə bilər. Sənədin onsuz 7 səhifəsi var, bu da elə bir vərəqə yerləşir. 4-ü bir üzünə, 3-ü isə digər üzünə. Deməli sənədi çapə göndərmək üçün elə bir dənə vərəq bəs eləyir bizə. Ən axırıncı baxdığımız hissə də bu nüsxələrin sayı olur. Burada da 3 yazılıb. Ona görə də 1 vuruluq 3-ə cavab olur 3. 3 dənə nüsxəni çap eləmək üçün 3 üç dənə vərəqə ehtiyac var. Digər bir məsələyə baxaq. Burda isə deyilir ki, 20 səhifəli sənəd çapı aşağıdakı parametrlərə əsasında göndərilir. Çap üçün neçə ədəd A4 vərəqi lazımdır? Yenə dediyimiz ardıcıllıqla gedirik. İlk olaraq bura baxırıq. Burada print on both sides yazılıb. Yəni çap vərəqinin hər yüzündə çap olacaq. Həm bu üzündə, həm də bu üzündə. Bura baxırıq. One page per sheet yazıb. Deməli, çap vərəqinin bir üzündə bir səhifə olacaq. Yəni bu şəkildə. Burdan da görürük ki, bir vərəqdə sənədin 2 dənə səhifəsi çıxacaq. Bunu qeyd elədik bura. Sonra buna baxırıq. Print all pages yazılıb. Print the entire document yazılıb. Yəni bütün sənədi çap elə. Sənəd 20 səhifəlidir. 20 səhifənin hamısı çapə gedəcək deməkdir bu. 2 səhifə əgər 1 vərəqə yerləşirsə, onda 20 səhifə neçə vərəqə yerləşər? Tapırıq 10. 20-ni elə 2-yə bölmək kifayətdir. Deməli, bir dənə sənədin çapı üçün bizə 10 dənə vərəq bəs eləyir. Ən sonda da nüsxə sayına baxırdıq. Nüsxə sayında 6-dır. Ona görə də onu vuracağıq 6-ya, alınacaq 60. N tipdən olan yeni bir suala baxaq. Burda 30 səhifəli sənəd çapə göndərilir. Yenə başlayırıq birinci buradan. Print one sided. Bu o deməkdir ki, çap vərəqinin yalnız bir üzündə çap gedəcək. Bura baxırıq. One page per sheet. Bu da o deməkdir ki, çap vərəqinin bir üzündə sənədin bir səhifəsi olacaq. Yəni bu şəkildə arxa üz boş qalacaq. Bura qeyd edilir ki, bir vərəqdə sənədin bir səhifəsi olacaq. Növbəti buna baxırıq. Print custom range var burada. Custom range olduqda Hansı vərəqləri çap eləmək istəyirsinizsə, onu aşağıda yazırıq. 1 16 18 23 26 29 33 35 37. Şərtə yenə də baxmalıyıq. 30 səhifəli sənəddir. Baxın, artıq 30 səhifəli sənəd olduğuna görə, burada olan 33 35 37 bunlar artıq mənasızdır. 1-dən 16-ya qədər neçə səhifə olar? Gəlin bunu tapaq. Bunun üçün nə edirik? 16-dan 1-i çıxırıq, üstünə 1 gəlirik. Elə eləyir 16. 18-dən 23-ə qədər neçə səhifə olar? Buna baxaq. 23-dən 18 çıxıb üstünə 1 gələcəyik. Əliyəcək 6. 26-cı səhifənin özü bir səhifədir. Növbəti aralığı isə 29-33 aralığıdır. Burda isə yalnız 29-cu və 30-cu səhifələr çap olunacaq. Yəni cəmi 2 səhifə. 16 burda, 6 burda, 1 burda, 2 burda. Ümumi 25 səhifə çapə gedəcək. Yuxarıda yazmışıq ki Bir səhifəni çap etmək üçün bir vərəq lazımdır. 25 səhifəni çap etmək üçün neçə nəvərəq lazım olacaq? Elə 25. Və 6 dənə də nüsxə var burada gördüyümüz kimi. Ən son bura baxırdıq. 25-i də vuracağıq 6-ya. Alınacaq 150. Başqa belə tiptən olan bir misala baxaq. Burada 45 səhifəli sənəd çapə gedir. Yenə birinci başlayırıq burdan. Manual print on both sides yazılıb. Yəni iç tərəfdə çap olunacaq, lakin print on both sides olanda printer özü avtomatik o vərəqi öz üstündə çevirirsə, mən yolo print on both sides olanda bu vərəqi biz digər üzünə çevirməliyik ki, digər üzündə çap olunsun. Bu adətən kiçik printerlərdə olur. Böyük printerlərdə printer çap vərəqini içində digər üzünə çevirir ki, digər üzündə də çap olunsun. Ancaq kiçik printerlərdə bunu özümüz eləməliyik. Bunu bildik. Şərhə yenə baxaq. Sualda bizdən soruşulan nədir? Çap üçün ən çoxu neçə ədəd A4 vərəqinə ehtiyac var? Artıq əvvəlki suallardan fərqlidir bu. Əvvəlki suallarda sadəcə neçə ədəd A4 vərəqinə ehtiyac var soruşulurdu. Amma burada ən çoxu neçə ədəd A4 vərəqi lazım olar soruşulur. Bu zaman biz nə edəcəyik? Əgər ən çoxu soruşulursa, onda bu manualu print on both sides seçirik sadəcə bunu one-sided kimi saxlayırıq. Yəni sadəcə bu üzdə çap olacaq, digər üz boş qalacaq. Aşağıya baxırıq. Six page per sheet. Həmin o üzdə sənədin 6 dənə səhifəsi yerləşəcək. Digər üz isə boş qalacaq. Deməli bir vərəqdə sənədin 6 dənə səhifəsi yerləşəcək. Növbəti olaraq buna baxırıq. Burada da print the entire document-i buna görə də 45 səhifənin hamısını çapə gedəcəyini bilirik. 6 səhifə bir vərəqdə çapə gedəcəksə, onda 45 səhifə neçə vərəqdə çapə gedər? Bunu tapmaq üçün 45-i bölürük 6-ya. Alınan cavab isə 7.5 olur. Alınan cavab əgər 7-dən böyükdürsə, onda 8 götürəcəyik. Çünki 7 dənə vərəqdə 6 səhifə çap olunacaq. 7 dənə vərəqin hər birində 6 dənə səhifə görünəcək. Ən son vərəqdə isə 3 dənə səhifə olacaq. Yəni 45 dənə səhifə 8 dənə vərəqdə çap olunacaq. Bəs neçə nüsxə çap olunacaq, ona baxaq. 4 dənə nüsxə. Sənədin özü 8 səhifədə çap olunursa, 4 nüsxədə onda 32 səhifədə çap olunacaq. 8 * 4 = 32. Ən son belə bir məsələyə baxaq. 15 səhifəli sənəd çapı aşağıdakı parametrlər əsasında göndərilir. Sabsun neçə ədəd adda vərəqinə ehtiyac var? Yenə dediyimiz kimi ilk öncə burdan başlayırıq bu hissədən. Burada da print current page yazılır. Yəni cari səhifəni çap elə. Cari səhifə hər hansı bir səhifədir. Yəni bir dənə səhifədir. Əgər current page görürsüzsə, onda heç düşünməyin elə copiesdə. Nüsxə sayında nə verilibsə onu cavab kimi götürün. Sənədin bir səhifəsi heç vaxt 2 vərəqdə çap oluna bilməz. Ona görə də rahatlıqla nüsxə sayında nə göstərilirsə onu götürürük. Cavab da olur 7. Gəlin indi digər tipdən olan məsələlərə baxaq. Neçənci səhifənin nömrəsi neçə olacaq? 20 səhifəli maliyyə sənədi aşağıdakı səslərlə əsasında çapı verilmişdir. Çap olunan 11-ci səhifənin nömrəsi neçə olar? Bu misallarda isə yenə əvvəlcə bura baxırıq, lakin Daha sonra baxacağımız yerlər biraz fərqlənir. Burda nə var? Print custom range. Bu da o deməkdir ki, burada çap olunacağını istədiyimiz səhifələrin nömrələrini daxil edirik. Nələr var burada? 4-lə 6 arasında yazmışıq 4 5 6. Sonra 9-cu səhifə burdadır. 12-nə 15 arasında 12 13 14 15 yazmışıq. Bir də 17-ci səhifə. Sonra baxacağımız hissə isə nüsxə sayıdır. Əvvəlki tipdə, ən axırıncı baxdığımız hissə bu idi isə, indi ikinci baxdığımız hissə budur. Nüxsə sayı 5-dir. Eyni səhifə nömrələrindən 5 dənə yazacağıq. Yazdıq. 5 dənə nüxsə var. Hər birində 9 dənə gördüyümüz nömrəli səhifələr. Ən son baxacağımız hissə isə budur. Collated. Collated nədir? Dəstələnmiş. Nə görə buna dəstələnmişdirik? Təsəvvür edin ki, qrup yoldaşlarınızla kserokopiya mərkəzindəsiniz və sizə bir material lazımdır, onu çap etməlisiniz. Sizin üçün bu materialları kseri kləyən şəxs adətən collated-ı seçir. Çünki collated onun işini asanlaşdırır və həmçinin sizin də işinizi asanlaşdırır. Collated o deməkdir ki, çapdan çıxan səhifələr bir-bir üfüqi istiqamətdə çapdan çıxacaq. Yəni ilk öncə 1-ci sənədin 1-ci nüsxəsinin səhifələri çap olunacaq. Sonra ikinci nüsxə, daha sonra üçüncü nüsxənin səhifələri, sonra 4, ən axırda da bu nüsxə. Bu da sizə imkan verəcək ki, hər biriniz öz materialınızı, öz nüsxənizi götürdüyünüzcə mağazadan çıxasınız. Dedi ki, əvvəlcə bu nüsxə çap olunacaq. İlk öncə printerdən çıxan səhifə onda hansı olacaq? 4. Daha sonra onlar deyəndə ikinci çıxan səhifə 5 olacaq, üçüncü 6 olacaq, dördüncü 9 olacaq, 5-ci 12, 6-cı 13. 7-ci 14, 8-ci 15, 9-cu 17. Yenə eyni qayda ilə indi printer 2-ci nüsxəni çap edəcək. Onda 10-cu çıxan səhifənin nömrəsi 4 olacaq. Sonra 11-ci çıxan səhifənin nömrəsi 5. Vardıcılıqla gedirik. Sualda isə soruşulur ki, çap olunan 11-ci səhifənin nömrəsi nə olar? Baxın, çap olunan 11-ci səhifənin nömrəsi 5-dir. Cavabı tapırıq 5. Bir də burada collated yox, uncollated ola bilər. O ən birini göstərdim sizə proqramda. Baxın, həmin hissə buradadır. Burada uncollated də seçə bilərik. Uncollated isə artıq dəstəklənməmiş çapdır. İndi gəlin baxaq ki, əgər məsələdə bu hissədə uncollated olsaydı, onda məsələnin cavabı nəcə olardı? Bu hissələri artıq baxmışıq. Sonuncu baxacağımız sizə bu qalıb. Bunda dedik ki, uncollated. Uncollated isə burada yazırıqsa şaquli istiqamətdə çapdır. Yəni hər nüsxənin ilk səhifəsi çap olunacaq. Hər nüsxədə ilk səhifə hansıdır? 4. Birinci bu çap olunacaq, şaquli istiqamətdə gedəcək. Yəni bu şəkildə. Səhifələr bu ardıcıllıqla çap olunacaq. Hansı ardıcıllıqla? İlk çıxan səhifə bu olacaq. 4. İkinci çıxan səhifə bu olacaq, ikinci nüsxənin ilk səhifəsi. 3-cü çıxan səhifə 3-cü nüxyanın ilk səhifəsi olacaq və bu ardıcılıqla gedəcək. 6-cı çıxan səhifə 2-ci nüxyanın 2-ci səhifəsi olacaq, yəni 5 nömrəli səhifə. Daha sonra da bu şəkildə. Yəni görürsüz şaquli istiqamətdə nömrələyirik artıq. Nömrələdi. Sualda soruşulur ki, çap olunan 11-ci səhifənin nömrəsi nə olacaq? Baxırıq, 6-ya düşür. Cavab olur 6. Bu növdən olan başqa bir məsələyə baxaq. 9 səhifəli maliyyə sənədi aşağıdakı seçimlər arasında çapə verilir. Və çap olunan 23-cü səhifənin nömrəsi soruşulur. Yenə 1-ci bura baxırıq. Print all page, print entire document yazılıb. Yəni bütün səhifələr çapə gedəcək. Bütün səhifələr deyil, də də 1-dən 9-a qədər olan səhifələri yazırıq, çünki sənəd 9 səhifəlidir. Daha sonra nüsxə sayına baxırıq, təbii ki, 4 dənə nüsxə var və bu səhifə nömrələrini 4 dəfə burada yazırıq. Yazdıq 4 dənə nüsxə. Ən axırda da Bura baxırıq. Burada collated görürük. Collated də nə idi? Üfüq istiqamətində nömrələyəcəkdi. Dəstərlənmiş çap. Nömrələyək. Bizdən çap olunan 23-cü səhifənin nömrəsi soruşulur. Bu şəkildə nömrələnədir. Gördük ki, ən axırıncı çapdan çıxan səhifə, yəni 9-cu çapdan çıxan səhifənin nömrəsi 9dur. Burada da 9 dənə səhifə var. Bunun altına gəlib düşəcək olan nömrəni bilirəm ki, artıq 18-dir. Yəni burada 900 dənəcə, burada 900 dənə olacaq. Dərhal bilirəm ki, bunun altına gələb düşəcək nömrə 18-dir. Gəlin bu şəkildə eləyək. Ondan sonra burada saymağa başlayıram. 19-cu çıxan səhifənin nömrəsi 1-dir, 20-ci çıxan səhifənin nömrəsi 2-dir, 21-ci 3-dür, 22-ci 4-dür, 23-cü isə 5-dir. Cavab olur yenə 5. İndi də gəlin eyni məsələnin uncollated versiyasına baxaq. Burada isə çap olunacaq 13-cü səhifənin nömrəsi soruşulur. Yenə də 9 səhifəli maliyyə sənəddir. Həmin kimi qaydada. İlk öncə bura baxırıq. Print the entire document, yəni 9 səhifənin hamısı çapdan çıxacaq və 4 dənə nüsxu olacaq. Və uncollateddır bu. Yəni dəstələnməmiş çap. 4 dənə nüsxanı burada qeyd elədi. Səhifələr də artıq nömrələnib 1-dən 9-a qədər. Uncollated olduqda dedi ki, altında yazacağımız ədədləri şaquli şəkildə yazacağıq. Əvvəlcə 1-ci nüxsənin ilk səhifəsi çap olunacaq. Bu. Ondan sonra 2-ci nüxsənin 2 səhifəsi, daha sonra, yəni 3-cü çapdan çıxan səhifə olacaq 3-cü nüxsənin ilk səhifəsi, yəni 1 nömrəli səhifəsi. Ən son 1 nömrəli səhifə 4-cü çıxan səhifə olacaq. Ondan sonra 5-ci çapdan çıxan səhifə ilk nüxsənin 2 nömrəli səhifəsi olacaq. Bu qaydalan da gələcək. Baxın burada 4 4-dür. Görürsüz? Bu artıq mənə deyir ki, Burda nömrə 8 olacaq. Burda nömrə 12 olacaq. Sualda isə soruşulur ki, çapolun 13-cü səhifənin nömrəsi nəçə olar? Çapolun 12-ci səhifənin nömrəsi 3-dür. 13-cü səhifə isə burdan başlayacaq. Olacaq 4. Cavabımız da buna görə olur 4. Məsələn, 23-cü səhifənin nömrəsini soruşsaydı necə olacaqdı? Burdakı ədədi bilirəm ki, 20 olacaq. Ondan sonra sayıram: 21, 22, 23. Olur 6 beləcə çap məsələlərinin iki növünə aid bütün xarakterik məsələlərə baxmış olduq. Ümid edirəm ki, hər biriniz üçün faydalı oldu. Sağ ol.